Pensiya islahatları çərçivəsində müəyyən şəxslər pensiya yaşı tamam olmadan pensiya ala bilərlər. Oxu nəqdə az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov Dost Agentliyində mətbuat konferansı və yeni elektron sistemin təqdimatı zamanı bildirib. Onun sözlərinə görə, bugün əmək pensiyası ilə təmin olunan 1 milyon 350 min nəfərdən 40% əlilliyə və ailə başçısını itirdiyinə görə pensiya alırlar. Pensiya islahatları çərçivəsində müəyyən şəxslər vaxtından əvvəl pensiya ala bilərlər. Biz düşünürük ki, pensiya sahəsində bir neçə müstəvidə islahatlar aparıla bilər. Bəzi peşə sahələrində çalışan əhali təbəqəsinin fərqli şəkildə erkən yaşda pensiyaya çıxması üçün müəyyən təhlillər aparılmalıdır. Bu məsələ barədə xarici ekspertlərlə ortaq məxrəcə gəldikdən sonra bu barədə məlumat veriləcək, deyə nazir müavini qeyd edib.